Hamıya salam. Bugün 8 mart Beynəlxalq Qadınlar Günüdür və bu xüsusi gündə qadınlar üçün maraqlı ola biləcək investisiya imkanları müzakirə edəcəyik. Qadınlar iqtisadiyyatda mühüm rol oynayır və bir çox sektorda güclü təsirə malikdirlər. Elə isə hansı şirkətlər qadınların həyatında mühüm yer tutur və eyni zamanda maraqlı investisiya imkanı yaradır? 1. LVMH, Louis Vuitton, Dior, Fendi kimi lüks brendləri ilə tanınan bu nəhəng şirkət moda və premium segmentdə güclü mövqeyə malikdir. Lüks sənaye daim böyüyür və yüksək mənfəət gətirir. 2. Lululemon. Aktiv həyat tərzi və idman geyimləri populyarlaşdıqca bu brendin dəyəri də artır. Xüsusilə qadın idman geyimləri bazarında lider mövqedədir. 3. Shopify. Qadın sahibkarların və kiçik bizneslərin onlayn satışlarını artırmasına kömək edən platformadır. E-ticarət sürətlə böyüyür və Shopify bu tendensiyanı dəstəkləyir. 4. Starbucks. Qəhvə mədəniyyəti xüsusilə qadınlar arasında çox populyardır. Şirkətin qlobal miqyasda genişlənməsi və sədaqətli müştəri bazı səhmlərini stabil saxlayır. Və 5. Johnson & Johnson. Sağlamlıq və kosmetik məhsulları istehsalçısı kimi həm gündəlik həyatımızda, həm də səhiyyə sektorunda mühüm rol oynayır. Bu səhmlər təkcə qadınlara aid deyil, amma qadınların həyatına təsir edən, gündəlik istifadə etdikləri və inkişaf potensialı olan sahələrdir. Siz hansı şirkətlərə investisiya edirsiniz? Rəylərdə fikirlərinizi bölüşün.